Bugün Aralıq dənizinin Sicilya adasının sahillərində NATO'nun Dinamik Manta adlı dəniz təlimləri başlayacaq. Bu barədə NATO dəniz komandanlığının X-dəki hesabına istinadən xəbər verir. NATO'nun illik dəniz təlimlərinə Türkiyə, Kanada, Fransa, Almanya, Yunanistan, İtaliya, İspaniya, İngiltərə və Amerika Birləşmiş Ştatlarından qoşun və gəmilər cəlb olunacaq. Təlimdə 7 sualtı qayıq, bir neçə gəmi, həmçinin NATO üzvü olan ölkələrin təyyarələri iştirak edir. Sualtı qayıqlara qarşı döyüş imkanlarının təkmilləşdirilməsinə və dəniz missiyasının effektivliyinin artırılmasına yönəlmiş 2 həftəlik təlim NATO'nun strateji əhəmiyyət kəsb edən regionda kollektiv müdafiə və böhrana cavab imkanlarının gücləndirilməsinə sadiqliyini vurğuluyor. NATO dəniz komandanlığının bəyanatında deyilir. Qeyd olunur ki, Aralıq dənizi mürəkkəb sualtı topoqrafiyası ilə təlimlər üçün ideal fon yaradır. Dinamik Manta təlimi həm də Alyansın böhrana reaksiya imkanlarını sınamaq və gücləndirmək üçün platforma rolunu oynayır. Kontur Admiral Pascal Esposito'nun taktiki rəhbərliyi altında keçirilən təlim NATO'nun öz üzvlərini istənilən təhlükədən müdafiə etməyə hazır olduğunu nümayiş etdirmək məqsədi daşıyır.